Mən vaxt itirmədən doktorumuzun dosyasını təqdim edirəm. Müzakirəmizə başlayaq. Tamaşaçılarımız, əgər qurdlarla bağlı, helmintlərlə bağlı hər hansı bir narahatlığınız varsa və ən əsası şəfalı bitkilər vasitəsilə müalicə olunmaq istəyirsinizsə, zənglərinizi eşidə bilərik. Tibb elmləri doktoru, Nərgiz Klinikasının direktoru, Azərbaycan Fitoterapevtlər İctimai Birliyinin sədri Məlahət Qəhrəmanova, Bitkilərin Sirli Dünyası kitabının müəllifidir. Bir neçə patentə sahibdir. Hepatit B, qaraciyər müdafiə edici, öd qovucu, iltihab əleyhinə alınmış dünya patenti 159 ölkə tərəfindən tanınır. Bir çox beynəlxalq forumlar, seminarlar və simpoziumlarda iştirak edib. 23-dən çox məqaləsi dərc olunub. Türkiyədə beynəlxalq Altın Göl mükafatına, Koreya Respublikası Əqli Mülkiyyət İdarəsi və Koreya Qadın İxtiraçıları Birliyi tərəfindən qızıl, gümüş, bürünc medallara, Koreya İxtiraçı Qadınlar Beynəlxalq Akademiyasının xüsusi mükafatına layiq görülüb. Azərbaycan Respublikası Patent və Əmtəə Nişanları Mərkəzi tərəfindən İxtiraçılıq sahəsində 5-ci Respublika müsabiqəsinin qalibi, Makedoniyanın Əqli Mülkiyyət İdarəsi, o cümlədən Gürcüstanın Qızıl Runa sərgisinin patent təşkilatçılığı tərəfindən diplomlarla təltif edilib. Saç kökünün bərkidilməsi vasitəsinə görə Vietnam patent təşkilatçılığı tərəfindən diploma və xüsusi mükafata layiq görülüb. Doktor, hoş geldiniz. Çok Her vaxtınız xeyir olsun. Teşekkür ederim. Doktor, artık ülkemiz sizi tanıyır. Sizin uğurlarınız barədə hər kəs xəbərdardır və bütün efirlərimizdə qalaq-qalaq nəticələrinizi sizə təqdim edir. Təkcə bizim efirlərimiz deyil, yəni bütün televiziyalarda sizin çıxışlarınız olur, sizin nəticələrinizi nümayiş etdiririk və bugün artıq həqiqətən ciddi olaraq sizə doğru bir istiqamət var. Yəni şəfalı bitkilərin təsiri həqiqətən özünü göstərməkdədir. Bəli, təbii vasitələrlə aparılan müalicələr həqiqətən də çox bugün aktualdır, tək bizdə, ölkəmizdə deyil. Bəli. Bugün dünyanın hər yerində təbii vasitələrə, təbii qidalara, təbii doğal tədaviyə yüklədikcə buna daha çox önəm verilir. Çünki bilirik ki, ən azından insanlar qəbul elədiyi təbii vasitələr onlara heç bir zərər vermir. Bəli. Ümumiyyətlə, orqanizmdə olan bir çox xəstəliklərin tam müalicəsi də məhz elmi təbabətdə və xalq təbabətində işlənən, fitoterapiyada geniş istifadə edən dərman bitkiləridir ki, bu da öz keyfiyyətlərinə görə, farmakoloji təsirlərinə, kimyəvi tərkiblərinə görə insan orqanizmi üçün çox dəyərli və faydalıdır. Doktor, əslində bu sizin bir nəsil ənənənizdir. Yəni, şəfalı bitkilər üzərində müalicələrin aparılması və bunları çəkərək elmə gətirməyiniz, nəinki ölkəmizə, hətta dünyaya tanıtmağınız çox qürur vericidir. Tamaşaçılarımıza onu vurğulayım ki, biz bugün qurdların müalicəsindən danışacağıq. Analarımız ən çox diqqətli olsun, çünki bu uşaqlarda daha çox ciddi fəsadlarla özünü göstərər. Qısa bir fasilə sonrası burada olacağıq. Doktorumuz da öz məsləhətlərini sizə çatdıracaq. Biz müzakirəmizi davam edirik. Tamaşaçılarımız diqqətli olsunlar. Ekranda nömrələr olacaq. Əlaqə saxlamaq istəyən tamaşaçılarımız üçün Məlahət xanımla biz qurdlar və onların şəfalı bitkilər vasitəsilə müalicəsindən danışacağıq. Bunun üzərində çox tez-tez dayanırıq və müxtəlif xəstəliklərin səbəbi ola biləcək qurdlar boşuna yanaşılmamalıdır, barmaq arası yanaşılmamalıdır və valideynlər ən çox diqqətli olmalıdır. Amma biz burada valideynlər deyirik, böyüklərdə də olur. Böyüklərdə biz bunu həmişə demişik, bəli. Bəzən valideynlər gəlir, görürsən ki, uşaqdan çox valideyndə titir yüksək göstərə bilir. Yəni, valideyn daha çox narahatçılığı olub, durub gəlib, uşaqları da gətirir. Bu hallarla biz rastlaşırıq. Bəli. Qurdlar ən azından 3 qrupa bölünür və bu qruplarda bilirik ki, ən çox bizim yayğın, daha çox yayılmış olan askaridozlardır, angilistomalardır, biz quyruqdur, tükbaşdır, toksikardır bu qurd növləri. Daha çox rast gəlinir. Lent şəkillilər və sorucu qurdlar. Lent şəkillilər də bugün rast gəldiyimiz bir mövzudur. Lent şəkillilər, bizdə orada kadrlar var ki, bu qurdlar hətta metrələrlə çox uzun və böyük ola bilir. Və öküz solitərləri, istər lent şəkillilər, məsələn, cırtdan qurdlar deyirlər, bunlar haşnanalara daha çox aiddir. Baxın, bu qurdların hamısı belə göründükdə ümumi insanlar bunları qrupa bölmür və ümumi bunları bir yəni parazit kimi tanıyırlar. Amma bu parazitlərin
əksəriyyətinin özünə məxsus orqanizmə vurduğu zərər var və orqanizmdə bir çox orqanları zədələyə bilir. Ümumiyyətlə, orqanizmdə olan bu patologiyalarla insanlar rastlaşanda, bu əlamətlər olduqda bilməlidirlər, istər böyüklərdə, istər kiçik yaşlı uşaqlarda. Mən bugün yaş məhdudiyyəti deməzdim. İstənilən yaşda parazitə rast gəlmək olur. Hətta nənələr gəlir ki, yaşlı nəsil gəlir ki, hətta biz biraz şübhə ilə də yanaşırıq ki, niyə səndə bu yaşda, məsələn, olar olmaz deyə, amma görürsən ki, həmin xəstə özü gözlərinlə görmüş olur. Xəstələrdə əsasən hansı əlamətlər? Bax, bu lent şəkillilərdir. Bunlar trixaniyalardır. Yəni, bu qurtların növləri o qədər dəyişikdir ki, gördüyümüz lent şəkillidir. Yəni, bunları xəstə özündə gördükdə təbii ki, çox narahat olur və müraciət edir. Əsas əlamətlər nələrdir? Köp olur, qəbizli olur, lembulozlarda ishalla qəbizliyin əvəzləşməsi ola bilər, mədə altı vəzə təsir edir, bəzən həddindən artıq mədə hissəsində, ümumiyyətlə qarın nahiyyəsində, qarın boşluğunda ağrıların, sancıların olması, ağızda acılıq, ürək bulanma, köp, qəyirmə, ağızda qoxunun olması, yaddaşın zəifləməsi. Bəzən görürsünüz ki, belə insanlar deyir ki, bir şeyi qoydum, sonra düzdür, bu skleroz bəzi xəstəliklər də var. Amma bu xəstəliklərin çox-çox səbəbkarı məsələ parazitlərdir. İstər sidik kisəsinin iltihabında, ginekoloji xəstəliklərdə, zobun özündə, mədə bağırsaq xəstəliklərində, sinir sistemində, bütün bu xəstəliklərin hər birinin araşdırdıqda kökündə məhz parazitlərin olduğu, yanaşı gedişli olduğu da müşahidə oluna bilər. Məsələn, mədə bağırsaq sistemi xəstəliklərini götürək. Mədə bağırsaqda xəstələrdə həddindən artıq köpə, ishala, ya məsələn, görürsün ki, sancı, ağrı, narahatçılıqlar ola bilər. Yox, xəstə uzun müddət mədə bağırsaq müalicəsi alır, amma orada parazit varsa, heç bir nəticə ala bilmir. Parazitlər mədədə qaz, köpün yaranmasından əlavə, həmçinin də bilirik ki, yazvaların, səpkilərin, yaraların əmələ gəlməsində də bir başa rolu var. Parazitlərin biri də bakteriyaların, biri də helikobakterlərdir. Bunun özü də mədədə yara, xəstəlik, bakteriya əmələ gətirir. Bəli, onkologiya qədər ağırlaşa bilir. Bəli, bəzən insanlar yanlış olaraq uzun müddət mədə bağırsaq müalicəsi ala bilir, amma rahatçılığını tapmır. Uzun müddət allergik həssaslığı olur, allergiyadan əziyyət çəkir, öskürək olur, bəlğəm olur. Bu xəstələr uzun müddət allergik antihistamin dərman preparatlarından istifadə edirlər, amma nəticə ala bilmirlər. Bir müddət yaxşılaşırlar, sakitləşirlər, bir müddətdən sonra yenə də həmin xəstələrdə müəyyən fəsadlar üzə çıxır və həmin o xəstəlikləri təkrarlanır. Amma allergik reaksiyaların kökündə, əksəriyyətində, düzdür, autoimmun xəstəliklər var, məsələn, xəstənin hər hansı bir, məsələn, plinozlardır, allergik rinitlərdir, bu kimi xəstəlikləri olur. Amma parazit qoşulduqda o xəstəliklərin öhdəsindən əmələ gəlmək olmur və həmçinin də askaridi olan xəstələrin əksəriyyətində tez-tez övrənin olması, öskürəyin olması, çünki askarid ağız boşluğuna qədər gəlir və qayıda bilir. Yəni, elə xəstələrimiz olub ki, hətta götürüb onları ağzından düşən zaman valideynlər klinikaya qarubqada gətirirlər ki, baxın, bu mənim uşağımdan öskürən zaman düşdü, malicə alan zaman. Yəni, bunları biz müşahidə edirik, görürük və bu xəstəliklərdə bunlar bəzən də ağciyər, məsələn, prebronxit, bronxit kimi, ağciyər iltihabı kimi, hətta pnevmoniya kimi, prekos pnevmoniya kimi rentgendə bu askaritlər görünə bilir. Və bu da uzun müddətli öskürək və allergik həssaslığın artmasına gətirib çıxarır ki, bunu da vaxtında, anında düzgün müalicə elədikdə tez bir müddətdə xəstə öz sağlamlığına qovuşa bilir. İstər angilistomalar olsun, istər toksikar olsun, istər enterobiozlar, trixfaliozlar, məsələn, bu qurt növləri uzun müddət bilirsiniz ki, orqanizmdə devrilədikdə onların ağız suyundan buraxdığı həmin o zəhərli ifrazat orqanizmdə həmin o həssaslığı artıra bilir ki, bu da xəstələrdə sonradan müəyyən xəstəliklərə səbəb olur. Bəzi uşaqlarda
İstər qız uşaqlarında, əksəriyyətində kiçik yaşlılarda daha çox rast gəlirik. Vaginaya daxil olmuş həmin xırda qurtlar dediyimiz o parazitlər, enterobiozdur, trixfaliozdur. Bu kimi xırda qurt növləri əgər vaginaya daxil olursa, orada infeksiyalaşma yaradır. Hətta qız uşaqlarında, körpə uşaqlarda belə ifrazatın olması, sidik kisəsinin iltihabı, sidik kisəsində olan, məsələn, uzun müddətli müalicə, sistit deyərək uzun müddət bu xəstələr müalicə alır, amma effekt ala bilmirlər. Ona görə parazitar xəstəliklərin, baxın, nə qədər xəstəliklər törədə bilir. Ginekoloji hamiləlik zamanı səbəbçi sonsuzluq olan xəstələrin əksəriyyətində, bayaq da elə bugün də bir neçə xəstəmiz gəlib ki, bizim məsələn saç müalicəsi, zob müalicəsi alan xəstələr hətta bugün hamilə olublar. Onlar hamiləlikdən sonra məsələn müraciət də eləyirlər. Niyə görə? Burada autoimmun xəstəliklərin özündə belə parazitar xəstəliklərin birbaşa rolu var. Əgər bugün xəstə özündə narahatçılıq hiss edir, səbəbsiz sonsuzluq baş verirsə, bir çox ginekoloqlarımızla biz əlaqəli işləyirik, onlar da xəstələri göndərə bilirlər. Belə xəstələrin əksəriyyətində parazitin müalicəsindən sonra rahatlıqla hamiləliyi ola bilir. Bəli. Biz bunun dəfələrlə şahid olun. Mən ən çox danışdığım xəstəliklər praktik olaraq gördüyümüz insanlardır ki, bəli, zobu olan xəstələrin əksəriyyətində deyir zəhərli zob. Zəhərli zobu olan xəstənin əgər paraziti varsa, parazitin də zəhəri qoşulduqda o xəstələrdə ürək bulanma, boğulma hissinin olması, gözlərin bərəlməsi, həddindən artıq belə xəstələrdə bəzən öymə hallarının olması bu parazitlə yanaşı gedən zob xəstəliklərində daha çox qabarıq görünə bilir. Və bunu o yüzdən vurğuluyuram ki, belə xəstələr mütləq diqqətli olsunlar. Zobun müalicəsi yetərlicə almalıdır, bu mütləq şərtdir. Yanaşı gedişli xəstəlikləri mütləq nəzərə almaq lazımdır. Əgər paraziti varsa xəstənin, mütləq paraziti müalicə etməlidir ki, o tam sağala bilsin. Sonra biz ən çox da, məsələn, parazitar xəstəliklərin vurduğu zərərlərdən biri də dəri xəstəlikləridir. Bütün dəri xəstəliklərində parazitar xəstəliklərin bir başa rolu var. Əgər xəstənin bugün dərisində uzun müddət problemi olan xəstələr var ki, uzun müddət müalicə alırlar, müvəqqəti sağalır, qayıdır, yenə həmin vəziyyətdir, həddindən artıq şiddətli qaşınma var, özünü narahat hiss eləyir. Belə xəstələrdə, hətta əllərində o mikozlar olan belə xəstələr, dərdə çatlar olur, qırışlar olur, dəri bir neçə qat soyulmuş olur gəldikdə, ayağın altında yaralar, ən çox dirsək nahiyyəsində, diz nahiyyəsində olan bu qabarıq, dərinin qalınlaşması, çatların əmələ gəlməsi, əgər xəstə nə qədər hər hansı bir mazı çəkirsə, müvəqqəti nəticə alır. Amma bir müddətdən sonra o, əgər paraziti müalicə edirsə, mədə bağırsağı normal müalicəsi gedirsə, öd qaraciyərində burada bir başa rolu var, dəridə sağalma gedir və sağalma mümkündür. Ona görə biz çalışırıq ki, belə xəstələrimiz haqqında danışdıqda, ətraflı danışaq ki, xəstələr bilsin ki, qurt xəstəliyi, yəni sadəcə qurt deyərək keçə biləcəyimiz bir xəstəlik deyil. Bəli. Ona görə ki, qurt xəstəliklərinin arxasında o qədər fəsadlar var, o qədər ağırlaşmalar var. Valideynlər, məsələn, bu son günlərdə daha çox nədən şikayət edirlər? Uşaqlarda olan yaddaşsızlıq, enurezlər, sidik qaçırma, bu kimi halların özündə də parazitlərin bir başa rolu var. Mədə-bağırsaq sistemi xəstəliklərində də. Uşaqlar dərsə gedən zaman iştahsız olur, halsız olur, səhər yeməyindən imtina eləyir. Bunlar bu əlamətlərlə ağızda qoxu, üzdə boz ləkələrin olması, bunların hər birində demək olar ki, parazitin rolu var. Və uşaqlarda o dərsi zehni qavrama qabiliyyətinin az olması, ani huşa getməsi, sudurqaların, epileptik tutmaların olmasında Ən çox mühüm rol oynayan parazitlərdən biri də haşnana qurtlarıdır. Haşnana qurtları birbaşa ali sinir sisteminə təsir edir. Uşaqlarda yaddaş pozulması, uşaqlarda ani sudurqaların olması, özünə qapanma, heç kimlə ünsiyyət qurmaq istəmir, heç kimlə danışmaq istəmir, daimi yorğun olur. Belə uşaqları mütləq dəqiq müayinə lazımdır. Və bu müayinələr düzgün aparlarsa, daha effektiv nəticə olur. Bir də ki, ən çox yeni yetmələrdə dəridə olan civzələrin olması. Kürək nahiyyəsində səpqilər olur,
görürsün sinə nahiyəsində, qollarda, saç diblərində bu səpqilərin olması özü demək olar ki, gələcək daha ağırlaşmalara. Hətta xəstələr gəlir ki, frunkul, iri, irinli yaralar var. Onlar sadəcə səpqi deyil. Bu frunkullar, bu iltihabı proses mütləq daxillə paralel müalicə olmalıdır. Onların müalicələri uzun müddətli olur və nə qədər müalicə alsalar da görsən ki, istədikləri nəticə olmur. Bəzən həddindən artıq dəri xəstəliklərində istifadə olunan qarmonal preparatlar, antibiotiklər immun sistemi salaraq daha da kəskinləşməyə gətirir. Daha çox fəsadlara yol aça bilir. Üzdə olan səpqilər üçün bilirik ki, ağır antibiyotiklər var. Xəstələr gəlir, onlardan istifadə edir. Həmin müddətdə deyir, doktor çəkilir, dərim quru olur. Amma bir müddət sonra daha kəskin, daha qabarıq halda dəridə problemlər yarana bilir. Bir də doktor, yeniyetməlik dövründə o cüvzələri valideynlər müalicə eləmə istəmirlər. Düşünürlər ki, yeniyetməlikdir, hər kəsdə baş verir, keçəcək. Amma keçmir bəzən, onun necə keçmir, yerində çapıqları qalır. Bəli. Yəni, həmin dönəmdə müalicə olunması vacibdir. Çox gözəl bir məqamı vurğuladınız ki, çapıqlar qalır. Bəli. Amma bizim xəstələrimiz bilir ki, bizdə aparılan müalicələrdə bizim nərgiz kremləri var ki, dəridə bir dənə çopurluq qalmır. Hətta bizim xüsusi Koreyadan mənim gətirdiyim aparat var ki, onun vasitəsilə dərinin tam regenerasiya edirik və dəridə olan o çapıqlar, o yağlılıq, o kəpək, qızartı hamısı götürülür. Məsələn, burada indi 6-cı gün verilişimizdə də, bunu da deyim ki, 6-cı gün verilişdə olanda daha detallı ilə bəzi açıqlamaları, bəzi fotoları verəcəm sizə. Dəridə olan sebariyalar. Biz bugün qurtlardan danışırıqsa, qurdun müalicəsi bütün dəri xəstəliklərində, nəinki dəri xəstəliklərində, mədə bağırsaq sistemi, bir çox xəstəliklərdə qurt yanaşı gedişli olarsa, həmin xəstəliklərin müalicəsi çox kəskin sağalmaya bilir və uzun müddətli davam edə bilir. Biz bilirik ki, heç bir xəstəlik bir ay, 10 günə xroniki prosesdə sağalmaya bilər. Onlara vaxt lazımdır, zaman lazımdır. Bir də əgər dəri tamlığı pozulursa, dəridə problemlər varsa, uzun müddət dediyimiz kimi çapıqlar varsa, buna davamlı olaraq düzgün müalicə birinci növbədə çıxmaları dayandırırıq ki, dəridən heç nə cibzələr, səpqilər, məsələn, uqrilər. Bilirik ki, uqravoy sıplarda bu uqri səpqilərində daxili orqanlarda, qara nöqtələrdə deyirlər, biraz Azərbaycan deyəndindən çıxdı. Yəni, bu səpqilərin özü uzun müddət davam edə bilir, məhz parazitlərin sayəsində daha çox qabarır. Ona görə, parazit müalicə olmadan dəridə o istənilən effekti almaq çox çətin olur və bəzən də olmur. Sebariyalı xəstələrdə parazitar xəstəlik olarsa, o dəridə heç bir nə qədər krem çəkir, çəksin o xəstə nəticə ala bilmir. Hormonal problemlərin özündə belə təbii ki, parazitlərin rolu var. Ali sinir sistemini pozur, vitamin balansını pozur. Bir xəstə gedir, çox xəstələr belə müraciət edir. Gediblər, məsələn, uşaq zəifdir, arıqdır, deyir, heç qurdu nəzərə almadılar. Mənə bu vitaminləri yazlar, bu müalicəni yazlar, amma nə qədər müalicə almışam, uşağımda o inkişafı görə bilmirəm. Doktor, o sualı verəcəkdim ki, uşaqlarda qurd varsa yanaşı vitamin vermək olarmı? Baxın, mənasız bir anlamdır da. Vitaminlərin sorulması üçün bağırsaqların fəaliyyəti normal olmalıdır. Əgər burada parazit varsa, vaxtaşır o parazit toksin bıraxırsa, bu verilən vitaminlərin 30%-i belə orqanizmə mənimsənilmir. Çünki bağırsaq divarının, bağırsaq florasının pozulmasında parazitlərin birbaşa rolu var. Əgər bağırsaq florası normal deyilsə, həzim sistemi normal deyilsə, bu uşaqda parazit varsa, o vitaminlərin orqanizmə sorulması 0 dərəcədə olur. Ona görə vitaminlərdən qabaq uşaq düzgün diagnostikası olmalıdır. Həkimləri, sahə həkimləri var. Məsələn, bir çox həkimlər var ki, müraciət edib, diagnozu dəqiqləşdirdən sonra ki, uşaqda hansı vitamin çatışmamazlığı var. Aşırı dərəcədə öz başına verilən vitaminlər sonradan allergik həssaslığa gətirib çıxarır. Bəzən də parazit olduqda, deyir, 3 aydır vitamin D verirəm, gəlir analiz verir 0. Çox düşük dərəcədə. Neçə yerdə analiz vermişəm, doktor,
müalicə alıram. Bir müddət düzəlir. Gedirəm, verirəm analizi, amma istədiyim nəticəni ala bilmirəm. Yəni vitaminlər var. Burada parazitin də rolu var. Orqanizmdə immun sisteminin zəif olmasının, orqanizmə vitaminlərin çorulmasının bunların birbaşa rolu var. Baxın, mən hər verilişlərdə bunu vurğulayıram və deyirəm ki, əgər bugün biz parazitlərdən danışırıqsa, təbii ki, insan orqanizminin, immun sisteminin möhkəm olması, niyə deyirik böyüklərdə parazit azdır, bəli, amma bugün çoxalıb, ona görə ki, immun sistemi zəif olan orqanizmdə hər hansı bir parazit sürfəsi orqanizmə düşərsə, immunitet zəif olduqda daha tez inkişaf eləyə bilir. Təbii ki, çünki amma müqaviməti yoxdur orqanizmin. Bəli, orqanizmin müqaviməti olsa, immun sistemi normal olsa, orada heç bir parazit inkişaf eləyə bilməz. O yüzden de bunların hamısını biz nəzərə almalıyıq. Ve orqanizmdə olan bütün vitamin balansının normal olması için tabii ki orqanizmin təbii, natural qidalara üstünlük vermeniz daha önemlidir. Ve parazitar xəstəliklərin içerisinde, mesela bugün ixnakokları da çok danışırlar. Ben buradan seslenmek istedim ki, mənə çok zeng vururlar, soruşurlar, valideynler de, büyükler de. İxnakok heç vaxt müalicə ilə tam müalicə olunmur. Bəli. O arı pətəyinə oxşar. Ağciyərdə də ola bilər, qaraciyərdə ən çox olur. Bu yalnız əməliyyat yolu ilə müalicə oluna bilər. Çox həssas bir əməliyyat. Bəli, çox həssas. Hətta orada hər hansı bir nöqtə, milli belə qalırsa, bəli, təkrar yarana bilir. Bəli. Ona görə İxnakokun bir dəfəlik hər kəs bilsin və unutmasın ki, ixnakokun müalicəsi yoxdur və ixnakok yalnız əməliyyat yolu ilə bu tam aradan qaldırıla bilir. Amma qalan istənilən hər bir paraziti qurdu müalicə etmək mümkündür. Baxın, çox rast gəlirəm son aylarda analizlərdə blastosisti. Blastosisti deyə bir parazit növüdür ki, o da lembliyə kimi əməblərə aiddir, bir hüceyrəldir və o parazit növü lembliyə kimi sırf mədə bağırsaq sistemi, nazik bağırsağı ən çox zədəliyir və bağırsaq, mədə bağırsaq sistemində çox güclü iltihab və demək olar ki, bağırsaq florasını pozur. Və bu parazitin də müayinəsi və müalicəsi düzgün aparılmalıdır və bəzən insanlar uzun müddət ishaldan əziyyət çəkirlər, düzü diz bakteriyozlar da var. Dizbakteriyozun müalicəsi bizdə tam deyərdim ki, aparılır. Dizbakteriyozun müalicəsini hər bir kəs əminliklə Nərgiz klinikasında o müalicəsini ala bilər. Xoralı kolitlər var. Bəzən də bunların yaranmasında da parazitar xəstəliklərin rolu böyük olur. Xəstə uzun müddət, məsələn, antibiyotiklər içir, daha da immun sistem zəifləyir, orqanizmdə bir çox xəstəliklərin get-gedə qabarması müşahidə olunur. Çünki paraziti olan insanın immuniteti get-gedə zəifləyir və zəif orqanizmdə də daha tez inkişaf edir. Ona görə də hər bir kəs lembliyası olan xəstələrdə biz daha diqqətli müalicə aparırıq. Çünki lembliyası olan xəstələr uzun müddət müalicə alır. Bəzən də deyirlər ki, doktor deyirlər o müalicə olunmayan xəstəlikdir. Amma şükür olsun ki, bizdə daha çox müalicə olunan xəstəlik növü. Doktor, hətta lembliyanın müalicələrini 18 yaşlarına qədər alan insanlar tanıyıram. Yəni, uşaqlıqdan başlayan müalicələr gənclik, yeniyetməlik dövrünə qədər gəlir. Yəni, amma yenə də nəticə yoxdur dediyimiz kimi. Yəni, bunlar çoxluq təşkil elədiyinə görə artıq insanlar belə bir qərara gəlir ki, əşi, bu qədər də olmaz. Yəni, illərdir müalicə alırıq, nəticəsi yoxdur. Baxın, bu çox doğru fikirdir. Mən sizlə razıyam. Amma lembliyanın müalicəsinin bizim özümüzün xüsusi müalicə metodumuz var. Xüsusi dəmləmələrimiz, çaylarımız var ki, bununla biz bunu tam müalicə eləyək. Burada həssas nöqtə nazik bağırsağın və 12 barmaq bağırsağın və öd yolu, öd axarında olan parazitin normal təmizlənməsidir. Bəli. Əgər lembliyada öd yolu, öd axarı təmizlənmirsə, öd normal müalicə almırsa, orada qalan o sistalar təkrar yaranmağa şərait yaradır. Və nazik bağırsaq, 12 bağırsaq yolu ilə də bütün orqanizmdə olur. Hətta lembliyalar yoğun bağırsaqda qalıb ləngidikdə o sistalar orada kapsula şəkildə ala bilir ki, özünü müdafiə edici, qoruyucu kapsula yaradır. Və üzüm giləsinə oxşar, bəzi xəstələrdən o tökülür və görür xəstələr onu.
O kapsülalar tökülür ve temizlenebilir. Yani ödün yolma prosedürü de burada parazital hastalıklarda çok önemlidir ve çok da efektif netice verir. Bazı hastalarda biz eğer müalice zamanı görsek ki hastada həddindən artık yüksek titr var, həddindən artık hastada narahatçılık var, bazen de hasta tam qani olabilmirse, onda o hastalara bir yuğulmanı təklif eləyə bilirik ve o yuğulma zamanı həmin o lembolyaların həmin sistaları təmizlənir, həmin 12 barmaq, həmin qida borusu. Biz bu prosedurda qaraciyərin tam müalicəsi mədaltının həmçinin də öd və qaraciyərin tam müalicəsinə gətirib çıxarır. Qısa bir fasiləmiz olacaq. Fasilələrlə davam edəcəyik. Müraciət etmək istəyən tamaşaçılarımız üçün ekranda gördüyünüz tək nömrə efirimizin birbaşa nömrəsidir. Digər çox sayılı nömrələr isə klinikaya müraciət etmək üçündür. Götürüb qeyd edin ki, sonra müraciət etmək sizin üçün çətin olmasın. Qurdlardan danışırıq. Qurdlar artıq dünyanın bir bəlasına çevrilib. Hətta statistika çıxarılanda son vaxtlar insanlarda, uşaqlar arasında, böyüklər arasında çox yayıldığı və müxtəlif növlərinə artıq rast gəlindiyi qeyd olunur. Fasilə ardından davam edəcəyik. Suallarınız olsa buyurun eşidək. Yeri gəlmişkən onu da deyim ki, biz şəfalı bitkilərin müalicəsindən danışırıq. Müzakirəmiz davam edir. Tamaşaçılarımız diqqətli olsun. Ayurveda efirində yaşamaq gözəldir izləyirsiniz. Proqramımızda bilirsiniz ki, biz hər zaman sağlamlığımıza xitab edən mövzular ətrafında danışırıq. Bugün mövzumuz qurdlardır. Qurdlar bilirsiniz ki, hər deyən doğru araşdırılıb üzə çıxarılmayan bir mövzudur. Həm də məsələn həkimimizlə danışanda az olmayıb deyək ki, valideyn deyir məsələn övladımda qurdun əlamətləri var, amma analiz verirəm çıxmır. Əslində doktor, bu sahədə də sizin o müayinə tərəfini də inkişaf etdirməyiniz böyük bir uğurdur. Baxın, bu çox doğru fikirdir. Valideyn deyir ki, məsələn, bir dəfə nəcis analizi verməklə və bir dəfə yaxma verməklə çıxmaya bilər. Ona görə valideyn ya həkim daha diqqətli olmalıdır və bunu ən azından 3-5 dəfə verməlidir. Çünki qurdun yumurta qoyan gününü bilinmir və həmin vaxtda da o analiz düzgün götürülmürsə, o çıxmaya bilər. Bizdə klinikamızda bütün, deyərdim ki, parazitlərə aid olan bütün demək olar ki, reaktivlər var. Çünki mən özüm maraqlıyam. Fekal testi bilirəm ki, pediatrlar daha çox bilir. Bu nəcislə yoxlanılan xüsusi bir test üsuludur. Ən çox lembolyalarda bunlar yoxlanılır və o üsul, o test üsulu bizim klinikamızda var. Bundan başqa istər trixaniyalı, istər trixfalyoz, istər askaritlər, lembolyozlar, bütün qurd növlərinin təyini klinikamızda var. Bəzən informasiya verirlər ki, qanda götürənlər dəqiq olmaya bilər, nəcisdə götürüləndə valideynlərin davariyası olmur, yaxma. Əslində, nəcisdə götürülən analizdə çıxan qurd növləri tam dəqiqliyinlə qanda da özünü göstərir. Bu qanda antitel varsa, o mütləq onu göstərə bilir. Yəni, təsiri eynidir. Bəli, təsirləri yoxlama, mən bunu dəfələrlə yoxlamışam. Bəzi aparat vasitəsilə yoxluyurlar, biri, məsələn, müəyyən üsullardan istifadə edirlər. Ən dəqiqi qanda və nəcisdə saskopda yoxlamaqdır. Saskop, yəni yanından götürülən yaxma. Doktor, yaxma niyə burada məsələn əlavə olundu? Zamanında məsələn yaxma o qədər də məşhur deyildi, amma son dövrlər yetər qədər məşhurdur və olunur. Yox, əvvəllər də, sovetlər devrində də bizdə bu prosto o üsulla göstərilirdi ki, primitiv üsuluydu, skoşla belə yaxma götürülürdü. Bəzən çıxa da bilir, amma indi xüsusi probirkalarımız var. Bizdə analiz verən hər bir xəstə bilir. Əşyə şüşəsinə də laborator yaxmanı götürür, qoyurdular. Amma bugün çox rahat saskop çubuqlarımız var, probirkalarımız var ki, biz onu saskop vasitəsilə götürürük və enterobiozlardır, trixfalyozdur. Bu qurt növləri, xırda bağırsaq qurtları, bir də bütün xırda bağırsaq qurtlarını bu növ üsulla götürmək tam dəqiqliyinə mümkündür. Nəcisdə çıxmaya bilər. Məsələn, amma saskopda askarit yoxlana bilməz, lembolya görünməz. Bu tamam başqa. Deməli, belə çıxır ki, hər üsulun özünə məxsus üstünlükləri var, üstün cəhətləri var. Təbii ki. Lembolyalar sistə formasında olur və bunu tez-tez içdi halda gətirib nəcisi getirməyin, bu köhnə üsuldur. Elə bir
yani təsdiqlənmədi o üsul. Çünki diri lambliyalar nəcisdə görünmür. Sistə varsa tezdə gətirsə, bir gün sonra da gətirsə, o analizdə o sistalar görünür. Aydın. Yəni valideynlər istənilən vaxt nəcis analizi götürüb aparıb verə bilər. Doktor, Qubadan Səməndər bəy soruşur ki, deyir, bir aya yaxındır ki, ishal problemi yaşayıram. Bu qurtla əlaqəli ola bilərmi? Ay yarım hətta. Qurtla əlaqəsi ola bilərmi? Neçə yaşı var xəstəmizin? Yaşını dedi mi? 50-yə yaxın yaşı var. 50-yə yaxın yaşı. Burada dizbakterioz da ola bilər. Aha. Mədə bağırsaq problemi də ola bilər. Parazit də, qurt da ola bilər. Blastosistilər çox iltihaba meyillilik yaradır. Aha. Amma lambliozlarda daha çox qəbizliyə və lövbəli olaraq ishala meyilliliği olur. Yəni, onlar bir-birindən növbələşə bilir. Bir yerdə görsən, 3 gün xəstə ishalı olur, bir 5 gün, bir ay, 10 gün qəbz olur. Yəni, burada lambliyə daha çox şübhə var. Məsələn, trixfaliozlar, trixaniyallalar, ən çox trixaniyalla paraziti, məsələn, ali sinir sisteminə təsir elədiyi üçün nevropatologlar o analiz növünü bizim klinikaya göndərir. Çünki bilirlər ki, bizim klinikamızda bu analizlərin hamısı olunur və bütün tam dəqiqliyinə, desəmdəki laboratoriyamızda da nəcis analizi bizdə çox dəqiqliyinlə aparılır. Çünki bizim hörmətli professorumuz Lalə xanım Allahverdiyeva da buna maraqlıdır və allergik xəstələri olan insanlarda biz mütləq parazitin qurt xəstəliyinin dəqiqliyini yoxlamaq üçün düzgün diaqnostika lazımdır. Və bu baxımdan da istər kosmetoloji sahədə, istər allergoloji sahədə, nevroloji sahədə, kardioloji, androloji, ginekoloji, bütün bu sahələr klinikamızda var. Və istənilən hər bir kəs müraciət eləyə bilər. Yəni, bu ona görə mən deyirəm ki, əgər insanlar istədiyi vaxtı düzgün diaqnozu təyini üçün klinikamıza müraciət eləyə bilərlər. Çünki istənilən növ qurdun təyini klinikamızda aparılır. Və müalicəsi isə tam təbii aparılır. Təbii üsullarla aparılan müalicələr orqanizmə zərər vurmur və heç bir allergik həssaslıq yaratmadan tam aparılır. Düzgün olmayan doza, həkimsiz elədiyiniz doza uşaqlarda aşırı dərəcədə zəhərlənmə, başqa fəsadlara, hətta ölümcül hala gətirib çıxara bilər. Bəli. Ona görə qurt dərmanlarının həbləri, tabletkaları verən zaman həkim məsləhəti olmadan buna öz başına verməyin. Ora 200 milli verilməli idi, amma uşağa 400 milli verilmişdi. Uşaqda müəyyən narahatçılıqlar yarana bilir. Və istər böyüklər arasında da bir gündə bir neçə qurt dərmanını təkrar içmək və ardıcıl günlərlə qurt dərmanını içmək qara cərin böyük problemlərinə gətirib çıxarır. Hətta nənə içmişdi, valideynlər müraciət eləmişdi ki, uşaqlara vermişdik, aptekdən aldıq, məsləhət elədilər. Nənə də içdi, nənə də qaraciyər testləri həddindən artıq yüksəlmişdi. Mexaniki yüksəlmə olsa da xəstə qaraciyər üçün qurt dərmanları çox təhlükəlidir. Bəli. Və bu baxımdan da bu şeyləri, məsələn, müalicə müddətində valideynlər elədikləri bir müalicə üçün nəzərə almalıdır. Yəni, biz bugün parazitlərdən danışırıqsa, mən ən çox, məsələn, dərinin də üzərində dururam, saçında. Saç dibində olan yağlılığın, sebariyanın, kəpəyin olması belə parazitlərin olmasından xəbər verir ki, bu da əgər varsa bu xəstəlik, sebariyanın sağalması uzun müddətdir və sağalmaya bilər. Yəni, dəridə üzdə bayaq yeni yetmələrdən danışdıq ki, valideynlər deyir, yeni yetməlik ləkəsidir, qoy qalsın sonra. Əgər bu uşağın siz kosmetoloji hər hansı bir vasitədən istifadə edirsinizsə, üzdə dəridə istənilən nəticəni almırsınızsa, mütləq daxili orqanları nəzərə almalısınız. Doktor, hətta müəyyən xəstəliklər var ki, efir öncəsi tez-tez bir araşdırma eləyirəm, görün müalicə olunan insanlar nə deyirlər, həkimlər nə deyirlər, yəni ən azından bir yeniliklərlə tanış olmaq istəyirəm. Diqqətimi son dövrlər bir çox xroniki xəstəliklərin müalicəsində qurtların müalicəsi diqqətimi çəkir. Ən çox da xarici media üzərindən bir araşdırma edəndə adətən mən necə xəstəliklərdən sağaldım, məsələn, filan xəstəlikdən necə sağaldım deyə axtarışlar verirəm. İstəsə tamaşaçılarımız da bunu eləyib, baxa bilərlər nəticələrinə. Məsələn, fibromialgiyalar diqqətimi çəkdi. Mən fibromialgiyadan necə sağaldım deyə bir başlıq verdim axtarışa. İnanın, doktor, əksər insanların burada müalicə olunduğu anda qaraciyərin detoksu, böyrəyin detoksu ilə yanaşı
helmetlerin müalicəsini dediler. Deyir ki, mən bu 3 müalicəni aldıqdan sonra nekrozlaşır. Özümü çox yaxşı hiss edirəm deyir insanlar. Bəli. Yəni qurduların müalicəsi çox kroniki xəstəliklərdə önəmlidir. Baxın. Orqanizm parazitin düşdüyü hər bir sahədə, istər göz dibində, ürək nahiyəsində, beyində ya məsələn hardasa inkişafdan qalırsa, orada nekrozlaşma əmələ gətirir. O bəzən şiş kimi, düyü kimi də görünə bilir. Və ağciyərin özündə o infiltrasiya, məsələn kropos pnevmoniyanın özündə ocaqlar görünür. Və o askaritlərin orada ölüb qaldığı, inkişaf eləmədiyi olan o nekrozlaşmış hissələr, bərkimiş hissələr olur ki, o da sonradan müəyyən dediyiniz şiş xəstəliklərinə bəzi oynaqlarda, toxmalarda, haradasa qalıb nekrozlaşırsa, o problemi yarada bilir. Bir də unutmayaq ki, parazitlərin toksik təsiri var, zəhərləyici təsiri var. Allergik həssaslıq, övrək, qaşınma, görürsünüz nədən olur? Ya lambuləsi olan yaşlı nəsil arasında daha çox rast gəldiyimiz allergik həssaslıq, qaşınma, gecə tutma şəkilli qaşınmalar, öd kisəsinin funksiyasının pozulması, öddə olan durğunluq, lambuləs sistaları, həmin onların öd kisəsinin normal fəaliyyətinə mani olduğu üçün, öd yaxşı süzmədiyi üçün bilirubinin qanda miqdarının artması, bəzən də görürsünüz ki, gecə qəbizliyə həddindən çox meyilli olur, köp olur, qəyirmə olur, ürək bulanma olur. Bu xəstələr gecə qaşınmalarından əziyyət çəkir. Bəzən o qədər qaşınmalar olur ki, onlarda dırnaq sıyrıntılarından keçən infeksiyalardan iri yaraların əmələ gəlməsi müşahidə oluna bilir. Və bunun baxımından da sonraki ekzemaların, iri yaraların olması, baxın ki, qurdun yaratdığı fəsadlardan gətirib çıxara bilir. Yəni buna görə də... Buyurun. Biz buna görə də qurdun müalicəsinin təbliğində də, ümumiyyətlə qurd müalicəsindən danışanda da, mən istəyirəm insanlara daha çox informasiya verim ki, bunların müalicəsini çalışın təbii vasitələrlə almağa. Təbii vasitələrlə aparılan müalicələr daha effektivdir, daha zərərsizdir, qaraciyəri yükləmir, mədəaltı vəzə zərər vermir və öd kisəsinin funksiyasında bərpa etmiş oluruq. Verilən dərmanların düzgün istifadəsi tam müalicənin, deyərdim ki, yarısıdır. Bir də insanlarda bu anlayış var ki, mən 3 il qabaq qurdu müalicə eləmişəm, 2 il qabaq müalicə eləmişəm, məndə təkrar yaranır. Ola bilər, bəli. Bəli, ildə ən azından 2-3 dəfə insanlar ən azından profilaktik müalicə aparılmalıdır ki, qurd oldu, olmadı, profilaktik müalicələrdən, dərmanlardan istifadə etməlidir ki... Bir də doktor, mən o detalı mütləq vurgulamaq istəyirəm. Niyəsə, məsələn, bir insan böyrək ilə bağlı müalicəyə gedəndə utanmaz, amma qurdla bağlı müalicəyə gedəndə utanarlar. Əslində, qurda yoluxma bu insanın natəmiz olması həmişə demək deyil. Yəni, bu insan nəyəsə bir şey doğru etməyib demək deyil. Çünki biz sudan da yoluxa bilərik, yəni haradasa bir ümumi bir yerdə qidalardan yoluxa bilərik. Restoranlara gedirik. Yəni, insan hər yerdə yoluxa bilər burada. Təmiz yolmamış meyvə, çirkli əllər. Bəli. Məsələn, unitasların özü vaxtında. Bəli, ciddi nəzarət olmalı, ciddi təmizlənməlidir. Bəli, valideynlər burada tez-tez xlordan istifadə etməlidir. Və bu düzgün aparılmayan, təbii ki, gigiyenik qaydaların özü də həmin nəticələrə gətirib çıxara bilir. Doktor, təşəkkür edirik sizə. Çox sağ olun gəldiyiniz üçün. Tamaşaçılarımıza vurgulamaq istəyirəm ki, ekrandakı nömrələri vaxtında götürün doktora müraciət üçün və biləsiniz ki, doktorumuzun özünə məxsus olan preparatları və müalicə işi ancaq özündən götürə bilərsiniz, özünün məsləhəti ilə istifadə edə bilərsiniz. Apteklərdə demək olar ki, satışı yoxdur. Biz ayrılan zaman yekunlaşır, siz sözünüzə yaxşı baxın, növbəti efirimizdə görüşənədək.